Bugün səhər saat 5 radələrində Rusiya Federasiyasının Stavropol şəhərində Qafqaz Federal yolunun 252-ci kilometrliyində Zil və Mercedes Vito avtomobillərinin iştirakı ilə yol qəzası baş verib. Nəticədə Vitada olan 8 nəfərdən 6-sı hadisə yerindəcə dünyasını dəyişib. Zilin sürücüsü də daxil olmaqla 3 nəfər müxtəlif dərəcəli xəsarətlər alıblar. Dünyasını dəyişənlərin hamısı Azərbaycan vətəndaşlarıdır. Bunlar 1975-ci il təvəllüdlü Həsənov Rəsul Ənvəroğlu, 1983-cü il təvəllüdlü İsmailov Şəmsi Tanrıverdioğlu, 1962-ci il təvəllüdlü Əhmədov Namiq Tohidoğlu, 1969-cu il təvəllüdlü Abdullayev Ələmdar Niftalıoğlu, 1984-cü il təvəllüdlü Quliyev Vüsal Alıoğlu, 1988-ci il təvəllüdlü Şirinov Xəyal Hamletoğludur. İlkin olaraq hadisəyə səbəb kimi zil markalı yük avtomobilinin sürücüsünün sükan arxasında yuxuya getməsi və qarşı yola çıxması göstərilir.